Salam, xoş gördük hamınızı. Gəlmişik uşaqlarla ekskursiyaya. Bura Gəncənin mərkəzidir də deyək. Orada univermaq var ağacların dalında. Bu fontandır. Gəncədəkilər yəni ki, çox yaxşı tanıyırlar. Dedim sizə də vlogu belə başlayayım bu dəfə. Gəncənin kitabxanasına gəlmişik. Uşaq kitabxanasıdır. Düzdür, çox yerə gedib çəkə bilmirəm sizin üçün. Amma dedim heç olmasa biraz belə çəkim. Burada o vaxtda o qədər gəlib otururduq, universitet vaxtı. Buralarda, skameykalarda otururduq. Çox xoşum gəlir həmişə burada. Bu binada mənim nənəmgilin evidir. Burada yəni ki, bura bizim üçün çox doğmadır da. Həmişə burada yayda da gəlirdik, burada qalırdıq nənəgildə. Ona görə buralar mənim üçün çox doğmadır. Buralarda mən elə demək olar ki, çox olmuşam da ona görə. Univermaq budur. Bu da univermaqdır. İndi də kitabxananın içini də biraz çəkirəm sizin üçün. Bu da Qarkomun qabağıdır. Hə, heç Qarkomun qabağı yadımdan çıxır, çəkim sizə. Burada Qarkomun qabağıdır. Bura icra hakimiyyətidir. Keçən dəfə bir videoda gördüm. Bir qız deyir ki, heç bir yerdə icra hakimiyyətinin qabağında insanlar belə gəzmirlər. Ancaq Gəncədədir. Bura elə bir ki, park kimidir də. Gəl harda orada, daca o pilləkənlərdə otururlar, dincəlirlər, cavanlar. Burada belə fontandır. Fontan axşamüstü qəşəng belə işləyir də. Çox yaxşı olur. Orada da bir dənə monitor var, o həmişə bayramlarda qoşulur. Düzdür, yayda da olurdu o vaxt, indi bilmirəm biz, çünki artıq bura gəlmirik də, bir də Göygöldən bura axşam gəlmək alınmır, gec olur, ona görə gəlmirik. Amma qabaqlar mən bura gələndə həmişə o monitor işləyirdi bayramlarda, yay elə axşamüstü də orada mahnılar qoyurdular. Kitablara baxın, nə balacadılar. Çox maraqlıdır. Cürbəcür kitablar var, adam bilmir hansını çəksin. Burada da şəhidlərimizin şəkilləridir. Allah hamısına rəhmət eləsin. Ruhları şad olsun. Burada çox maraqlı kitablar var. Çox maraqlıdır da yəni uşaqlar üçün. Mən bura birinci dəfədir gəlirdim, heç gəlməmişdim. Kaş ki elə əvvəllər də gələrdim. Rus dilində də kitablar var. Gərək gəlim uşaqlara götürüm oxusunlar. Çox maraqlıdır. Hələ sizə tam çəkə bilmirəm hamısını. Burada da var, belə maraqlı kitablar var uşaqlar üçün. Uşaqlarıma. Hə, bu Rus dilindədir. Novogodniye stixi. Sonra Soroka. Добрый снеговик. Çox maraqlı kitablar var uşaqlar üçün. Bu kitablarda istədim sizə görsədəm. Burada məşhur alimlərdir hamısı. Baxın, necə maraqlıdır.
çox maraqlıdır, çox mənim özümün çox xoşum gəldi. Sadəcə uşaqlarla gəlmişik deyə mənim elə vaxtım yoxdur da hər şeyə baxım. Bir gün amma inşallah bura gələcəm qızlarla bir yerdə. Lenkana Məlişi də götürüb gələcəm bura. Baxaq buradan kitablara. Hələ bu kitaba baxın. Bu kitab mənim vəbşə. Bizdə bir dənə qız var, adı Melisadır. Elə onun şəklini çəkdik. Bu kitabla Melisa. Bu kitabların içərisində sizi maarifləndirmək, sizi tərbiyəli cəhətdən daha da inkişaf etdirmək, nitqinizi, ifadənizi genişləndirmək üçün kitablarımız mövcuddur. Bu kitablar isə sizə tərbiyələndirici mövzular sizlər üçün. Burada Gəncənin əsas mərkəz küçələrindən biridir. Buranın nəyə görə bu yoluna görə Bakıya oxşadıram. Qabaq Bakıda belə idi də. İndi sonradan Gəncədə oldu belə. Uşaqların səsindən də nəsə çəkmək mümkün olmur.